Azərbaycan xalqını təbrik edirəm. Çünki böyün onlar öz ehtibarını, öz ehtiqadını, öz möhtərəmliyini, öz ağıllılığını, öz dərəkəlini göstərərək onun önündə gedən, onun qayğısına qalan bu ölkəni, bu torpağı, bu vətəni günü gündən gözəlləşdirən və Azərbaycanı dünyada o mübarək əllərin üstünə qaldırıb dünyada tanıdan bir kişiyə İlham Əliyevə səs verdilər. Təbrik edirəm, hörmətli prezidentimizi təbrik edirəm, xalqımızı təbrik edirəm, möhtəşəm qələbəmizi təbrik edirəm.